Çində hərbi çevriliş barədə məlumatlar yayılmaqdadır. Bu haqda ölkə mətbuatında, eləcə də Rusiya mətbuatında bəzi iddialar yayınlanıb. Hələlik konkret və rəsmi xəbərin olmadığı bildirilib. Son dəqiqə xəbərləri arasında isə Çində uçuşların 70%-dən çoxunun təxirə salınması xəbərləridir. Başqa bir iddialara görə isə Çin Xalq Respublikasının sədri Xi Jinping həbs olunduğu, eləcə də bütün səlahiyyətlərinin general Li Guoming-ə verildiyi elan edilib. Eləcə də Çində bir gündə 6000 daxili reys də ləğv edilib.